İlahi, səni itirən nə tapdı? Və nə itirdi səni tapan? Ey mənim ağam, səni qayıb adlandırıblar. Çünki zahir deyilsən, nəinki hazır olmayasan. Qeyb hazır olmamaq deyil, bu sənə böhtandır. Bu düşüncədə olanlar zühurla hüzurun fərqini bilmirlər. İntizarında olduğumuz gəlişin hüzur mənasında deyil, zühur mənasındadır. Hər səhər, hər axşam səni çağıran aşiqlərin Allahdan hüzurunu deyil, zühurunu tələb eləyirlər. Zahir olduqda hamı heyrətdən barmağını dişləyəcək və deyəcək ki, öncə də səni görüb. Doğru deyəcəklər. Sən bizim içimizdəsən. Çünki sən imamımızsan. Cümə gələndə könül sahibləri könüllərini verirlər. Səbir qərarlarını itirirlər. Qərarsız könüllər karvanı qibləyə üst tutur və gəlişini gözləyir. Ey hər bir karvanın qibləsi, gecə yolçularının məşəli, indi, cümə günü astanasında, müntəzirlər toplusunda olan digər aşiqlərlə bərabər intizar mahnısını zümzümə eləyirik.